Martın 18-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında sərəncam imzalayıb. Kanal 13 xəbər verir ki, sərəncamda məhkum olunmuş bir sıra şəxslərin, onların ailə üzvlərinin, insan hüquqlarının müdafiəsi təşkilatlarının Azərbaycan Respublikasının Prezidentinə ünvanlanmış əfv haqqında müraciətinə baxaraq, məhkumların şəxsiyyətini, səhhətini, ailə vəziyyətini, törətdikləri cinayətlərin xarakterini və ictimai təhlükəlilik dərəcəsini, cəza çəkdikləri müddəti və həmin müddətdə davranışlarını nəzərə alaraq humanizm prinsiplərinə əsaslandığı qeyd edilib. Sərəncama əsasən, azadlıqdan məhrum etmə cəzasına məhkum olunmuş 475 nəfər cəzasının çəkilməmiş hissəsindən azad edilib. Bundan başqa, azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş 98 nəfərin cəzasının çəkilməmiş hissəsi yarıyadək azaldılıb. Ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş 3 nəfərin cəzası 25 il müddətinə azadlıqdan məhrum etmə cəzası ilə əvəz edilib. Siyahıda siyasi məhbus kimi tanınan xeyli sayda məhbusun da adları var. Vəkil Fariz Namazlı Kanal 13-ə bildirib ki, Nardaran işi ilə bağlı Talib Bağırzadə və Abbas Hüseyindən başqa bütün Nardaran məhbusları azadlığa buraxılıb. Azərbaycan Xalq Cəfəsi Partiyasının fəalları kimi tanınan məhbuslardan isə Elçin İsmayıllı, Orxan Baxışlı, Babək Həsənov, Məhəmməd İmanlının da adları var.